Azərbaycan şəxsiyyətinə salam. Ordumuzun 103 yaşı olur. İyunun 26-sında hər birimiz bu tarixi bilirik. Və nəzərə almaq lazımdır ki, məhz bu illər bizim üçün çox vacibdir. Söhbət ümumiyyətlə Azərbaycan müstəqilliyini əldə eləyəndən sonra və ordusu üçün əlindən gələn imkanları ortaya qoyduğu dövrdən gedir. 1994-cü il atəşkəs elan olunandan sonra bir qayda olaraq bizim hamımızın bir istəyi vardı. Ordumuz elə güclü olmalıdır ki, nəyin bahasına olursa olsun biz işğalda olan əraziləri mütləq azad eləməliyik. Bu baş verdi. Və elə bu istiqamətdə danışma niyyətimiz var. Hal-hazırda Sosial Tədqiqatlar Mərkəzindəyik. Millət vəkili Zahid Orucla bu istiqamətdə danışa bilər. Zahid bəy, hər vaxtınız xeyir. Salamlayıram, xoş gəlmisiniz. Və qarşıdan gələn bayramımız mübarək olsun. Bayramımız mübarək olsun. Mən bir qayda olaraq belə məqamlara toxunanda düzdür. Etiraf edeyim ki, belə sənədləri də az görmüşəm. Amma hər halda hətta sizin mərkəzin Ermənistan-Azərbaycan Dağlı Qarabağ münaqişəsi və Mətən müharibəsindən əvvəl və sonra analitik hesabat. Bu jurnalı mütləq götürürəm. Amma mən belə başa düşürəm ki, məhz sizin üçün bu istiqamətdə Azərbaycan ordusunun yaranması, qüvvətlənməsi, bütün bunların hamısı əgər analitik hesabat gedibsə, deməli orada sizin üçün bir bağlı məqam yoxdur. Bu istiqamətdə ən çox daha çox siz bilərsiniz. İqam əm, təşəkkür edirəm. Birinci növbədə deyim ki, 100 il, son ən azı 100 ildə baxdığımızda, xüsusilə də Qafqazlarda, ordusuz dövlət anlayışını düşüncələrə gətirmək, beyinlərdə onun sadəcə obrazını canlandırmaq qeyri-mümkündür. Təkcə ona görə yox ki, biz İsveçrə deyilik, Avropanın o xoşbəxtlik qurşağından xeyli kənardayıq. Həm də ona görə ki, yəni, təbii ki, Qafqazlar daim güc tələb edir. Daim öz yurdun uğrunda, qalan uğrunda mübarizə tələb edir. Həm də ona görə ki, yəni ordu millət, ordu dövlət anlayışını bizə qədər oturuşdurublar və dünyada yalnız mübarizə ilə, qanlı savaşlarla sən dövlətini və müstəqilliyini bərqərar eləyə bilərsən. Təəssüf olsun ki, 90-cı illərdə biz müstəqilliyə gedən yolumuzun ilkində məğlubiyyət yaşadıq. Və faktiki olaraq dövlətin taliyindən ordunun taliyi paralel gedib həmişə. Əgər ordu uduzursa, sadəcə dövlət olmaq qeyri-mümkün olur, dağılır. Siz ordu proseslərinə çox yaxın bir jurnalistsiniz. Ordu jurnalistikasını bilən, onun bütün o ağır tərəflərini keçən insansınız. Bu mənada yaxşı bilirsiniz ki, insan düşüncələrində, cəmiyyətdə, siyasi aləmdə ən çox hansı mövzular, tezislər, fikirlər qabardılıbdır. Xəyanətlər, yəni bacarıqsızlıq, prosesə qadir olmamaq, taktiki strateji hazırlıq imkanlarının aşağılığı, kəşfiyyat planlarının ələ verilməsi, yəni torpaq üzərində də, onun üst qatında da hansı parametrdə zəiflik. Amma axı şəhid oğullarımız hər zaman döyüşüblər. Onlar həmişə elə qəhrəman olublar. Amma deməli, biz obrazlı söyləsək, üçü də silahlı qüvvədir, amma bir qədər fərqli. Yəni, silahlı qüvvələr, bunlar gerçək silahlı qüvvədir. Xalq, bunlar silahsız ordudur. Bir də Ali Baş Komandadır. Bu Ali Baş Komandandır. Bu üçü bir yerdə olanda, bu üçlüyü əldə elədinsə, mütləq sən qalib gələcəksən. Və şükürlər olsun ki, biz artıq o qalibiyyətdən danışırıq. Vətən müharibəsindəki nailiyyət, Azərbaycan xalqının düşüncələrini, baxışlarını, dövlətə münasibətini, adi məişət həyatını, regional proseslərdə yerini, beynəlxalq iqtisadi siyasi əlaqələrini dəyişibdir. Ona görə də biz vətən müharibəsində qələbədən sonra ilk dəfədir ki, ordu günümüzü qələbə günü kimi qeyd edirik, millət günü kimi qeyd edirik, dövlət günü kimi qeyd edirik. Və son 100 ildə bizə bunlardan əsgər olmaz, bunlardan zabit olmaz, bunlar böyük qəhrəmanlıqlara qadir deyirlər kimi bir mifologiyaları yaratmaq istəyirlər. Baxmayaraq ki, 300 minə qədər oğlumuzu 2-ci dünya müharibəsində qurban vermişdik. Yəni o 20 milyonun içərisində Azərbaycan xalqı savaşa bütün milləti ilə həm də gerçək silahlı qüvvələri ilə qadir olmuşdular. Və Berlinə gedib çıxan qəhrəman oğullarımızın irsi vardı. 100 il bundan əvvəl Mehmandarovlardan biz danışırıq, Şıxlinskilərdən danışırıq. Eydər Əliyevin nəhəngliyi ondaydı ki, hələ Sovet dövrünün özündə 70-ci illərdə bunun elmi, təhsil, tədris fundamenti qoyulmuşdu. Ancaq bir daha söylüyürəm ki, mütləq elə baş verməli idi ki, o hərbi qüvvələrin
bu və ya digər siyasi proseslərə, daxildə hakimiyyət uğrunda mübarizələrə və s. gedişi ilə orduya olan onun o məğlub olması səbəbindən o negativ münasibəti ortadan qaldırasan, ordunu vahid bir nizamnamə üstündə, nizami model üzərində qurasan və ordu quruculuğu öz-özlüyündə millət quruculuğunun və dövlətin yəni gücünün formalaşmasında rol oynayır. Mən hesab edirəm ki, ilk növbədə o öndərin yenə də 93-cü ildə hakimiyyətə ikinci dəfə qayıdışı və millətin toparlanması və Horadiz əməliyyatı uğurlu qələbə hadisəsindən sonra atəşkəs toparlanıb. Möhtərəm Cənab Prezident dediyi kimi 17 ildə mən hər gün bunu düşünmüşəm, bütün addımlarım buna xidmət eləyib, amma axı savaşı ilk növbədə Səngərdəki ordu qazanır. Ona görə də bizim də ordumuzdan danışanda deyirik, 10 minlərlə qəhrəman evladlarımız var. Onların hamısı orda medallarla təltif olunublar. Amma biz zamanında o düşmən cinahında görməkdəydi və 2016-cı ildə mən o yazını, epigraflarını sizin efirinizdən də söyləmişdim. Onda Voskanapat və digər qəzetlərdə dərc olunurdu ki, Ermən xalq aprel döyüşlərində ki, siz məğlub oldunuz, o döyüşünü orda medallarla bəziyən adamlar və dövlətin rəhbərliyinə Səngərdən keçib gedən adamlar, indi onları çıxarın, atın. Onlar artıq tarixin arxivinə gömülməlidir. İndi mən düşünürəm ki, artıq bu 44 günlük zəfər yürüşündən, hərəkatından sonra bu 7 ayda nə yazdıqları zaten sizlərə hamımıza bəllidir. Mənə bir məqam həmişə maraqlı olub və məhz ordumuz qalib olandan sonra bu sualı hər dəfə özüm üçün verirəm. Mən indi məhz analitik olduğunuza görə bu sualı mən sizə verirəm. Atəşkəsdən sonra və 2020-ci ilin müharibə gününə qədər bir uzun bir dövr var idi və həmin dövr ərzində bir qayda olaraq elə fikirlər səslənirdi ki, bizdə məhz hərbi nöqtəyi nəzərdən silahlı qüvvələrdə mənəvi nöqtəyi nəzər silahlı qüvvələrdə yox, ümumiyyətlə insanların arasında mənəvi nöqtəyi nəzərdən, ideoloji nöqtəyi nəzərdən hazırlıq heç də yüksək səviyyədə deyil. Amma nə baş verdi ki, bu əməliyyat nə cür aparıldı ki, ideoloji hazırlıq necə aparıldı ki, biz onu sezməyə-sezməyə müharibə başlayan günü bütün Azərbaycan ordusuna bir yerdə ayağa qalxdı. Deməli, çox maraqlı məsələdir. İlqam mən sizə açığın deyim ki, bu 10 illər də bundan sonra daim təhlil olunacaq. Hər dəfə fərqli baxış bucağından yanaşılacaqdır. Əlbəttə, biz çox arzulayırıq. Birinci növbədə burada qeyd edeyim ki, vətən müharibəsində, qalibiyyətdə simalar çox önəmlidir. Ali baş komandanın rəhbər kimi, onun rəhbər obrazı yerində olması, hansı ki biz artıq hətta 90-cı illərində xatırlamaq istəmirik bu planda. Çünki bizi ağrıdır, bizi üzən hadisələrdir, bizi geri salan hadisələrdir. Axı yerində olduğu təqdirdə Ali baş komandanın birinci şəxs rəhbər, komandir, yol göstərən, taktik, strateq, planları özü hazırlayan, ona iradə ilə sinə gərən, bağlı qaplar arxasında o sərkərdə gücü ilə o döyüşü udan, yerində olduğunu göstərən və düşmənin rəhbərini mənən siyasi və həm də hərbi cəhətdən məğlub eləməyə qadir olduğunu sübut eləyən. Bundan sonra artıq əsgər döyüşəcəkdir. Və çox yaxşı bir sözə gətirmək istəyirəm. Bilmirəm, söhbətimizdə o göylərdəki ordumuz, bu yəni dronlar, bu deməli insan olmayan bu araçlar, bu məlum pilotsuz uçan aparatlar. Pilotsuz uçan aparatlar. Bu o, haqqında yəni bəzən danışanda biz ona gələcəyik 5-ci nəsil ki texnologiyalarının bəhs olunur dünyada bu hərbi doktrinaları dəyişən bir fenomeni biz ortaya qoyduq. Amma çox sevdiyim bir söz var. Əskərin ayağının dəymədiyi yeri sən özünkü saya bilməzsən. Yəni bütün hallarda biz əskərimizin, zabitlərimizin o səngərdə torpaq üstündə onu özünə obrazlı adətən bunu şair təxəyyülü, poeziya məhsulu saymaqdaydılar. Amma nə qədər deməli, belə deyək, senarilər, film senariləri, ədəbiyyat senariləri yaradan o əskərimizin taleyi var, həyatı var, o cümlədən zabitlərimizin. Ancaq siz deyirsiniz ki, necə gəldi o 10 illəri? Mən elə düşünürəm ki, bu Konrad Adenauer'dan çox sevdiyim bir məsələni ərdən bəhs edirəm. İkinci Dünya Müharibəsindən sonra bizim babalarımızın məğlub elədiyi faşist Almaniyası, amma təbii ki, biz Alman xalqından düşmən olmağı qarşıya məqsəd qoyaraq gedilməmişdi. Almaniya ikiyə bölünmüşdü. Demokratik Almaniya və federativ Almaniya. Və Konrad Adenauer birinci olaraq federal kansleri idi ki, müharibədən sonra
O gördü ki, ya, ölkənin 135 min kvadrat kilometr ərazisi, Azərbaycanın o cümhuriyyət dövründə əldə elədiyi ərazi, malik olduğu ərazi boyda bir məkan. Ancaq bu artıq itirilib. Bəs nə eləsin? Baxdı, yəni gördü ki, birinci iqtisadiyyatı təbii ki bərpa eləməlidir, sonra millətə inam verməlidir və sonra ayrı-ayrı mərhələlərlə gətirib yenidən o ordu dünyada ki, Qərb ona Marshall planı ilə böyük deməli, dəstək verirdilər. Mən hesab edirəm ki, birinci növbədə Ali Baş komandan, yəni ilk uğurlu hadisələri verdi, amma ondan sonra biz pauza götürməliyik, Azərbaycan toparlamalı. Səngəri görməlisən ki, səngər gerçək hardadır? Düşmən hardadır? Düşməni birinci görməlisən. Çünki daxildə düşmən axtarışları o qədər ağır vəziyyət yaratmışdı ki, hələ də hansısa batalyonların siyasi olaraq ləğvindən danışırlar. Amma fərqində deyirlər ki, şəhidləri belə az qala siyasi mənsubiyyət üzrə bölməyə başlamışdılar. Və biz yaxşı bilirdik ki, təəssüflər olsun ki, ordu birləşmələrini də daxildə istismar eləməyə qalxan nə qədər qüvvələr mövcuddur. Amma ordu millətin daxı, ordu dövlətin daxı, o ayrı-ayrı partiyaların ola bilməz. Ona görə də mən elə düşünürəm ki, ilkin iqtisadi bazislər yaranandan sonra Azərbaycanın ilk neft dollarları əldə olundu, amma onlar uğurlu şəkildə ordu quruculuğuna yönəldildi. Və mən sizə deyim ki, ötən 10 illər ərzində orduya yönələn vəsaitlər ki, büdcə ayırmalarında həmişə öndə olmuşdu. Düşmən tərəf həmişə deyirdi ki, bu nə olsun ki, bu hərbi güc yaratmır ki, siz tankı topu alırsınız, ancaq bunun nəticələri olmayacaq. 2016-cı ildə həmin o məğlub olan, indi dünən bir blogerin mövqələrini WhatsApp sistemində hamı yayırlar. Raman Baqdasaryan deyir ki, siz bilirsiniz Azərbaycan ordusu bizim üzərimizə niyə o böyük güclə, o entuziazmla, o böyük iradə ilə gəlirdi. Çünki Kaçaryan kimilər o 7 rayon daxil nə qədər ərazilərin qəbir daşlarını çıxarıb satdığını, insanların üzərindən əməliyyatlar elədiklərini, ordunun qalan sursatını, binaları, evləri, infrastrukturu siz hamısını satıb qazanmışsınız. Onun naminə Azərbaycan evladları sizin üzərinizə o cür iradə ilə gəlməkdədirlər. Yəni, Azərbaycan bu illər ərzində ideoloji, siyasi, beynəlxalq məkanda, informativ, Xocalı üzərindən millətin qan yaddaşı, strateji hədəflərin düzgün qoyulması, addım-addım ona doğru gəlindi. Və erməni mifologiyalarını həqiqətən də 2016-cı ildəki hadisələr çox dağıtdı. Sadəcə bir Mübariz İbrahimov hadisəsi öz-özlüyündə Azərbaycan ordusunda nə qədər belə oğullar var düşüncəsini meydana gətirdi. Ermənilərin o yenilməzliyi və axı Qafqazın böyük ordusu Tigrandan bu yana, ikinci Tigrandan bu yana onların o böyük dövlətçilik nəzəriyyələrinin hamısı alt üst oldu. Mən ona görə də hədən indi onların o sərhəd boyunca Zəngilandan ta yəni Kəlbəcərə qədər o ərazilərdə sərhəd bölgələrində yamac, otlaq sahəsi, su hövzəsi, qara göl ətrafı, yəni heyvandarlığı üçün yer axtaran adamlar ki, başını götürüb gedirəm deyir, hamısı əsgər tələb eləyir. Amma ən maraqlı bir vəziyyət yaranıbdır ki, bütövlükdə ərazini Rusiya qüvvələrinə təslim eləyirlər. Az qala Ermənistan bir Rusiya dövlətinə çevrilmiş bir durumunda yaranır. Bəsən axı, necə deyərlər, bir məğlubiyyət hadisəsindən keçib, amma keçmiş qüvvələri, yeni simalar yoxdur, amma məğlub olmuş Ali Baş komandana təkrar hakimiyyəti verirəm deyib də, amma bütün sərhəddini, bütün ərazini, bütün özün qorumağı başqa bir ordunun üzərində yəni, görmüş olursan. Ona görə də hesab edirəm ki, həqiqətən Azərbaycan bu illər ərzində Ali Baş komandanın iradəsi ilə, gücü ilə düzgün bir yolu keçdi, düzgün bir yolu gəldi. Hər bir gün, 44 gün, hərəsi bir səlnamədir. Prezidentin hər bir çıxışı, xalqa xitabı, o müsahibələri dünya ilə bizim üzərimizə gələn ayrı-ayrı Fransa daxil, o dövlət rəhbərlərindən savaşları, o cümlədən bugün azad olunmuş torpaqlara səfərlər, orada bağlanan müqavilələr. İndi siz, yəni zaman reqlament hiss edirəm, operatorunuz bizə işarə edir, mən bunu deməliyim. Türkiyə ilə bağlanmış hərbi siyasi ittifak müqaviləsində biz hamısı bu region Azərbaycana, bölgəyə, Şuşanın sülh mərkəzinə çevirməyindən bəhs edirik. Amma onu da deməliyik ki, Azərbaycan ordusu Türkiyənin qorunmağında iştirak edəcəkdir. Azərbaycan ordusu artıq beynəlxalq əməliyyatlarda iştirak edəcəkdir. Bu ordu qalib gələndən sonra Azərbaycan xalqının ki, dünyada imici yüksəlmiş olur. Bir sıra beynəlxalq proseslərə qatılmış olacaqdır. Yəni, Azərbaycan ordusu bizim öz coğrafiyamızı aşan bir fenomenə, hadisəyə çevrilir. Dünya hərbi doktrinalarını dəyişən hadisəni bizim ordumuz yaraddı. Bizim o əsgərlərimiz yaraddı.
bizim zabitlerimiz yarattı ve indi onların üzerinden 10 iller bundan sonraki dövrde hərbi işe gelen ne kadar insanımız olacak. Ama Cənab Prezident deyirdi, ne kadar hələ çatışmazlıqlar var, hələ ne kadar problemler var, hansısa hissələrdə mövzular bugün de cəmiyyətə tartışılır vs. Onlar aradan qalxacaq. Azərbaycan o həm qələbələrin üzərində, həm də natamam olan məsələlərin üzərindən ordunun daha da güclənməsi və Qafqazlarda, regionda, dünyada güclü bir orduya çevrilməsi yolunda adımların davam edir. Mən minnətdaram sizlərdə. Çox sağ olun. Siz bir daha qarşıdan gələn bayramımız mübarək. Sağ olun. Millət vəkili Zahid Oruc'la real intervju dedim ve hakikaten de Zahid Bey'in dediklerine dikkatten kulağısında başa düşürüyor ki, bəli, bundan sonra da ordumuzun güclü olması her birimizden asılıdır. Çünkü bir üçlü var, Ali Başkomandan, Silahlı Qüvvələr, Xalq. Bax, bu üçlü her bir halda bizi çok kuvvetli eləyir. Salamat kalın, esas olun.